İndi isə gəlin danışaq yağlardan. Yağlar, gliserin və bir əsaslı ali karbon turşularının, məsələn, bir əsaslı ali karbon turşularının nələri misal göstərmək olar? Palmitini, stearini, oleyini, linolu, linoleni göstərmək olar. Yəni, bunların içində doymamış da ola bilər. Amma yəni ali bir əsaslı olsun. Və bunların mürəkkəb efirləri, yəni trigliseridləri yağlar adlanır. Deməli, yağlar gliserinlə bir əsaslı ali karbon turşularının mürəkkəb efirləridir. Yağları biz təsnif eləyəcəyik. Deməli, birinci təsnif eləyirik mənşəyinə görə. Mənşəyinə görə bitki mənşəli var. Bir də var heyvan mənşəli. Ümumiyyətlə, bitki mənşəlilərin çoxsu demək olar ki, maye halda olurlar. Bir dənə istisnamız var ki, hindqozu yağı deməli bərk haldadır. Heyvan mənşəlilərin isə əksəriyyəti bərk haldadır. Bunların da bir dənə istisnası var ki, balıq yağı maye şəklindədir. Daha sonra aqreqat halına görə də elə saydıqlarımdır, düzü, elə onlar da dedim içində getdi. Heyvan bəklər deməli dedik ki, heyvan mənşəli olurlar və hindqoz yağı. Daha sonra maye halda olanlar isə bitki mənşəli olurlar və bir də balıq yağını misal göstərmək olar. Bir də turşunun qalığının təbiətinə görə bölürük. Doymamış, bir də doymuş olurlar. Doymuşda bildiyimiz kimi, əgər turşu qalığımız doymuşdursa, bu doymuş yağ olur. Turşu qalığımız doymamışdırsa, bu olacaq doymamış yağ. Məsələn, stearın bilirik doymuşdu da. Onda stearinin belə deyim də, gliserinlə mürəkkəb efiri doymuş olacaq. Amma palmitin də doymuşdu. Palmitin də stearini, bunların bu turşuların əmələ gətirdiyi yağlar doymuş olacaq. Amma oleyindir, linoldu, linolendi. Bax, bu turşuların qalığı olan yağları isə doymamış olmuş olacaq. Gəlin, deməli, yağların alınma reaksiyasını yazaq. Deməli, gliserin bilirik ki, 3 atomlu spirtdir. Ali karbon turşusu gəlsək üzərinə R1 COH, R2 COH fərqli götürürük. R3 COH təbii ki, bu radikallar eyni də ola bilər də, yəni eyni növ karbon turşularda iştirak edə bilərlər. Və buradan əmələ gəlir CH2O, CO, R1, CHO, CO, R2, CH2O, CO, R3. Deməli, nə baş verdi burada uşaqlar və müəllimlər? Demək ki, spirtdən H çıxacaq. Çıxdı mı? Demək ki, bu hissəmiz nədir onda? Bu hissə spirtdir. Gliserinin sadəcə elə bir H-ı çıxartmışam. Turşudan da nə çıxardırdıq? OH, CO, R1 budur. CO, R2, OH-ı çıxartdım buradan. Buradan da OH-ı çıxartdım. CO, R3. Deməli, CH2O, CO və yaxud da CH2CO, R1 də bu şəkildə də yaza bilərsiniz. Necə istəyirsiniz, yəni. Bir də var sadə yağlar, bir də var qarışıq yağlar. Sadə yağlarda radikallar eyni olur. Amma qarışıq yağlarda isə radikallar fərqli olur. Məsələn, R1, R2, R3 görürsünüz, fərqli yazdım. Belə olarsa, yəni bu R1, R2, R3 radikalları fərqli olsa qarışıq yağlar olacaq. R1, R1, R1 bu şəkildə olsa, yəni eyni növ radikallar iştirak etsə, bu zaman sadə yağlar olacaq. Məsələn, gəlin misal göstərək. CH2O, CO, C17, H35, CHO, CO, C17, H35, CH2O, CO, C17, H35. Bu olacaq sadə yağ.
Gördüyünüz kimi radikallarımız nədir? Hamısı eynidir. Qarışıq yağadı gəlin misal göstərəyin. CH2O, CO. Məsələn, bunu götürəyin. C15, H31, CHO, CO, C15, H31 götürək. Fərqi yoxdur. Üçündən ən azı biri fərqli olsun da. İkisi eyni də ola bilər. CO, C17, H35. Bunu başqa da götürə bilərsiniz. Yəni C15, H31 yox. Məsələn, oleyinin qalığını da götürə bilərsiniz. Linonun da qalığını götürə bilərsiniz. Bu da belə. Bu da oldu nə? Qarışıq yağ. Bu da belə getdi. Yağların gəlin fiziki xassələrindən danışaq. Yağlar sudan yüngüldür, suda həll olmurlar. Üzvə həll edicidə yaxşı həll ola bilirlər. Adi şərti dediyi ki, bərk və maye halda olurlar və sabit qaynama temperaturları yoxdur. Gəlin danışaq kimyəvi xassələrindən. Birinci danışacağıq deməli hidrolizindən. Hidroliz edir. Yəni yağ da əslində nədir? Mürəkkəb efir deyilmi? Mürəkkəb efirdir də yağ. Niyə görə? Çünki spirtlə turşunun efirləşməsi reaksiyasından əmələ gəlir yağlar, düzdür? Demək ki, yağ onda nədir? Mürəkkəb efirdir. Sadəcə burada gliserin, yəni çox atomlu spirt və ali karbon turşusu iştirak edir. Və hidroliz edəcək və hidrolizindən də gliserin və karbon turşusu əmələ gələcək. Məsələn, stearin trigliseridi gəlinin su ilə hidroliz edək. CH2O, CO, C17, H35, CHO, CO, C17, H35, CH2O, CO, C17, H35. Gəlin bunun üzərindən su gələk və hidroliz ümumiyyətlə mürəkkəb yağın əmələ gəlməsi efirləşmə reaksiyası. Təzə o dönərdir da, yəni dönə bilər. Əksinə gedə bilər. Dönər reaksiyadır axı. Onun əksi istiqaməti isə artıq hidroliz olacaq deyə bunu bu şəkildə yaza bilərik biz. Buradan əmələ gəlir CH2OH, CHOH, CH2OH, yəni bunun adı gliserindir. Və əmələ gələcək C17, H35, COH və təbii ki də bundan 3 dənədir. Bu da stearin turşusudur. Daha sonra yağlar həmçinin bu yağların turş mühitdə hidrolizdir. Onu da qeyd edeyim ki, bu yağların turş mühitdə hidrolizidir. Amma yağların təbii ki də qələvi mühitdə hidrolizi də var. Yəni qələvi ilə reaksiyası da var. Qələvi mühitdə hidrolizi isə sabunlaşma reaksiyası adlanacaq. Deməli, turş mühitdə hidrolizindən normal nə əmələ gəldi? Gliserindən stearin əmələ gəldi. Bildiyimiz efirləşmə reaksiyasının əksidir. Bir də yağlar natrium OH-la, yəni qələvi ilə hidrolizə uğrayanda bu zaman sabunlaşma reaksiyası baş verir və gəlin buna misal göstərək. CH2O, CO, C17, H35, CO, C17, H35, üzərinə gəlinsə natrium OH 3 mol. Deməli, buradan nə alınacaq? Birinci gliserini alırıq. Daha sonra isə karbon alınan stearin turşusu daha karbon turşumuz. Onun isə natrium duzu, yəni C17, H35, CO natrium. Və buna bərk sabun deyirlər. Natrium duzu bərk sabundur, amma kalium duzu isə maye sabundur. Birazdan sintetik yuyucu vasitələrdə biz bunları daha ətraflı deyəcəyik. Bir də hidrogenləşmə reaksiyası var. Təbii ki, gliserin və doymamış karbon turşusundan əmələ gələn yağ nə edə bilər? Hidrogenləşə bilər. Çünki onlar doymamış yağlardır. Doymamış yağları doymuş yağlara çevirəndə onlar artıq nə olur?
Bu zaman hidrogenləşmə reaksiyası baş verir. Yəni doymamış yağların hidrogenlə reaksiyasından doymuş yağlar əmələ gəlir. Yəni bitki mənşəli yağlar doymamışdı. Onların üzərinə hidrogen gələndə bərk mənşəli, yəni doymuş yağlar əmələ gəlir. Deməli CH2O, CO, C17, H33, CHO, C17, H33, CH2O, CO, C17, H33. Bunun üzərinə mən 3 mol hidrogen gəlsəm, çünki burada 33-dür də, 35-ə çatması üçün bir dənə hidrogen, burada bir dənə, hərəsi üçün bir dənə hidrogen lazım olduğuna görə 3 mol hidrogen götürürəm. Deməli alınır CH2O, CO, C17, H35, CHO, CO, C17, H35, CH2O, CO, C17, H35. Bu deməli maye yağdır. Yəni doymamışdı. Və bitki mənşəli olur. Bu da bərk yağ olacaq. Doymuş, yəni heyvan mənşəli. Bu qədər yağlar haqqında ümid edirəm mövzu izahını verə bildim. Gəlin isə sabun və sintetik yuyucu vasitələrdən danışalım. Ümumiyyətlə sabun nədir? Ali karbon turşularının, yəni ali karbon dediyimiz nəyə nəzərdə tuturuq? Burada karbon sayı C10-dan C20-yə kimi olmalıdır. Natrium və kaliumlu duzlarıdır. Yəni burada adi sabunun tərkib hissəsi polimetin, stearin və olen turşularının duzları ola bilər. Əgər ki natriumlu duzdursa bərk sabun olacaq, yəni RCOO natriumlusa bu bərk sabundur. Əgər RCO kaliumlusa bu maye sabundur. Ümumiyyətlə, əvvəlləri sabunu yağlardan alırdılar. Bayaqki o yağların sabunlaşma reaksiyası var idi. Amma daha sonra yağların qiymətli xammal olması səbəbi ilə sabunun nisbətən ucuz xammal, yəni neftin tərkibindəki parafinlərdən alırlar. Deməli, bu zaman nə baş verir? Əvvəlcə karbohidrogenlər oksidləşdirilir. Biz yadınızdadırsa, alkanların oksidləşməsini keçmişdi. C36, H74, üzərinə gəlinsin oksigen. Oksidləşəndə deyirdi ki, yarısı qədər karbon turşusunun içində olurdu. C17, H35, COH, üstə gəlsin su. Bu nədir? Stearin turşusu. Mən daha sonra həmin bu stearin turşusunu üzərinə natrium OH gəlsəm ala bilərəmmi? Təbii ki də. C17, H35, CO natrium plus su. Bunun adı nə olacaq? Bərk sabun. Və yaxud da biz bilirik ki, üzvü turşular karbonat turşusundan güclü turşu olduğuna görə karbon turşuların üzərinə karbonat turşusunun duzu gələrək də biz ala bilərik buradan. Məsələn, C17, H35, COH, üstə gəlinsin natrium karbonat, alınır buradan C17, H35, CO natrium plus təbii ki H2CO3. H2CO3 də bilirik ki, zəif olduğuna görə parçalanır o saat. Və yaxud da kalium OH-la reaksiyasına yaza bilərik. Baxın yuxarıdan və yaxud da burada kalium ki CO3-lə reaksiyasını yaza bilərik. Oradan da aları CO7, H35, CO kalium. O da olacaq nə? Maye sabun. Yəni bu şəkildə də yaza bilərik. Artıq onları yazmıram, özünüz yazarsınız.
Ümumiyyətlə bərk sabuna nisbətən maye sabunun yuyuculuq qabiliyyəti daha yüksək olur. Yəni maye sabunların yuyuculuğu daha yaxşıdır bərklərə nisbətən. Sabunun ümumiyyətlə bir neçə çatışmayan cəhəti vardır. Sabunu təşkil edən hansı ki bu turşu qalıqları cod suda kalsium və maqneziumdan çöküntü verir. Və sabun yaxşı köpüklənmir, yuyuculuq qabiliyyəti neyinir? Azalır. Məsələn, bir dənə götürəyin C17H35CO natrium, üzərinə gəlinsin kalsium hidrokarbonat. Və bu zaman cod suda neyniyəcək? Əmələ gətirəcək kalsium və maqneziumun çöküntüləri. Yəni burada kalsium yerinə maqnezium da ola bilər. Buradan əmələ gəlir C17H35 CO2 kalsium, üstə gəlsin natrium hidrokarbonat. Deməli, birinci çatışmayan cəhəti nədir? Cod suda köpüklənmir və kalsium, maqnezium duzlarına əmələ gəlir ki, bunlar da çöküntü verir bizə. Deməli, birinci çatışmayan cəhət budur. İkinci isə sabunun zəif turşu qüvvətli əsasdan əmələ gəldiyi üçün hidrolizə uğrayır. C17H35 CO natrium, üstə gəlinsin su. Hidrolizə uğrayır və əmələ gəlir C17H35 COH plus natrium OH. Deməli, birinci çatışmayan cəhəti nə oldu? Dedik ki, cod suda köpüklənmir, kalsium və maqnezium duzlar əmələ gəlir buradan ali karbon turşularının və bu da çöküntü verir bizə. İkinci isə nə oldu? Hidrolizə uğrayır. Çünki zəif turşu və qüvvətli əsasdan əmələ gəlir. Və hidrolizdən əmələ gələn də natrium OH parçaların keyfiyyəti neyinir? Azaldır. Deməli, sabunun bu iki nəyi var? Mənfi cəhəti var. Gəldik sintetik yuyucu vasitələrə. Sabunla yanaşı sintetik yuyucu vasitələr də istifadə olunur. Düzdürmü? Biz onlardan da istifadə edirik. Amma həmin o, belə deyim, sabunda olan mənfi cəhətlər sintetik yuyucu vasitələrdə yoxdur. Və biz bunun sxemini necə göstərə bilərik? Deməli, ali spirt götürürük. Gəlin belə yazalım. CN H2N plus 1 OH, üstə gəlinsin sulfat turşusu HO SO2 OH. Onu da bu şəkildə yazıram. Və buradan əmələ gəlir CnH2n plus 1 O SO2 OH. Biz deyirdik ki, spirtdən H çıxır, düzdürmü? Burada nə çıxır? OH çıxır. Ona görə bu şəkildə yazdım ki, yaxşı görə biləsiniz. Bunu çıxartdım. Bu hissəni belə yazdım, düzdürmü? Bu hissəni də çıxartdım, bu hissəni də belə yazdım. Bunun adı nədir? Mürəkkəb efir. Yəni turş sulfat efiridir. Daha sonra bunun da natrium OH-la reaksiyasından alınır CN H2 plus 1 SO2 O natrium. Yəni buradakı hidrogen natriumdan əvəz olunur. Bunun adı isə turş sulfat efirinin natrium duzudur. Natrium alkil sulfata deyə bilərik və bunun adı sintetik yuyucu vasitədir. Deməli, CnH2 plus 1 O CnH2 plus 1 O SO2 O natrium. Sabunda mənfi cəhət olduğu kimi sintetik yuyucu vasitələrdə mənfi cəhət var. Bunun çatışmayan cəhəti isə təbii şəraitdə çətin parçalanaraq ətraf mühitə və həmçinin suyun florasına və faunasına zərərli təsir göstərməsidir. Bu qədər. İnşallah gələn videolarımızda görüşənədək.